Bakıda və Abşeron yarımadasında oktyobrun 5-dən 6-sına keçən gecədən başlayaraq oktyobrun 7-sində axşamadək şimal-qərb küləyi saniyədə 15-20, ara bir 22-27 metr olacaq. Bu barədə Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti ilə məlumat verilib. Azərbaycanın rayonlarında oktyobrun 6-sında şərq rayonlarında, oktyobrun 7-8-də isə bəzi yerlərdə şimşək çaqacağı, ara bir yağış yağacağı gözlənir. Oktyabrın 5ü axşamdan 7-si güncədək qərb küləyi saniyədə 15-20 metr, ayrı-ayrı yerlərdə ara bir saniyədə 23-28 metrədək olacaq.